Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube izləyicilərimiz. Bugün sizə Sabunçu rayonu Ramana qəsəbəsində, Safxoz Ramana qəsəbəsində, Araz Marketin yaxın məsafəliyində yerləşən, yenicə təmirdən çıxmış 3 otaqlı həyət evimizi təqdim edirəm. Evimiz yerləşir 2 sotun içində, yerdən də 6-7 daş hündürlüyü var evin. Sol tərəfdən arxa tərəfinə keçib baxa bilirsiniz. Sağ tərəfdən də evin padvalına girişi var. Qazı, suyu, işığı daimi və fasiləsizdir. 3 otaq, 100 kvadrat evin ümumi sahəsidir. Həyəti ağlay daşlarla döşənilib. Bu gözəl evimizin qiyməti isə 53 min manatdır. Real alıcıya da qiymətdə indirim olunacaq. Və onu da qeyd edim, sənədi sərəncamdır, kupçaya yararlı sənəddir. Daxil olaq evimizin içərisinə, qapısının üzərindən çardağa giriş qoyulub. Evin hər tərəfi yaşayış yeridir. Bu evimizin dəhlizi, dəhliz, sanitar, qovşaq, istipoldan ibarətdir. Dəhlizə daxil olduqda solda gəlir birinci evin mətbəxi. Mətbəxdə həm yerə kafel döşənilib, mebel yığılan zaman pola heç bir zərər verməsin, həm də mebel arası kafelinə qədər vurulub. Evimizin altı beton, üstünün də kəmər atılıb, dörd tərəfi də qoşa daşla tikilib, evdə kombi sistemi çəkilib, hər bir otağında geniş pəncərəsi qoyulub. Ünvanı sizə bir daha qeyd edirəm, Sabunçu rayonu Ramana Safxoz qəsəbəsidir. Araz Marketin yaxınlığı 163 saylı marşrut xətti. Evin cəmisi 100 metr məsafəliyindən keçir. Orta məktəbə yaxındır, bütün mərkəzi yerlərə yaxındır. Baxçaya, marketə, marşruta. Sənədi sərəncam, kupçaya gedən sənəd qiyməti 53 min manat. Real alıcımıza da qiymətdə indirim ev sahibi tərəfindən olmayacaq. Bu da evin sonuncu yataq otağı. Evlə bağlı əlavə nə sualınız varsa, zəng edərək məlumat ala bilərsiniz. Kanalıma abunə olmağı unutmayın. Bu da sanitar qovşaq.